Cəfər Qafaroğlu Cabbarlı, Azərbaycanın məşhur dramaturqu, şairi, jurnalisti, nasiri. Say-say bitməz. Bu isə onun Bakıda olan heykəlidir. Dramaturqun heykəli onun adına layiq olmayan formadadır. Kadrlarda gördüyünüz abidə isə Səməd Vurğuna məxsusdur. Şəhərin mərkəzində yerləşməsinə baxmayaraq, onun da vəziyyəti heç də ürək açan deyil. Bu isə öz dövrünün elmlərini, dinini mükəmməl bilən İmadəddin Nəsiminin heykəlidir. İndi İmadəddin Nəsiminin heykəli olduğundan daha çirkli vəziyyətdədir. Əslində isə o, öz dünyasında, öz dövründə insanları dünyanın çirkli vəziyyətindən təmizliyə səsləyirdi. Heykəlin çirkli olması elə demək olar ki, bizim ədəbiyyatın çirkli olması deməkdir. Yaxşı hal deyil. Bütün heykəllər elə nəzərdə tutmaq lazımdır ki, dahi insandır. Dahi insanda dahiliyi orada olar ki, onun hər şeyi par-par parıldasın. İstər heykəli, istər abidəsi. Kim əlaqədar təşkilat o baxsın, təmizləsinlər də. Necə şəhəri təmizləmirlər, heykəlləri də ya ayrıca Slujba olmalıdır, ya nəsə olmalıdır. Məncə daha çox təmizləməlidir ki, belə çirkli görsənməsin. Nə də olsa şəhərə xarici turistlər gəlir. Ən əsasda onlara bir yaxşı izlənim belə deyim də, vermək üçün məncə bir dəfədən çox təmizlənməlidir. Bəli, axı niyə heykəllər ölkəmizə gələn turistlərin yaddaşında çirkli xatırlanmalıdır? Mütəxəssislər deyirlər ki, heykəllər ən azı ildə bir dəfə yuyulmalıdır. Özü də bu işi bilənlər tərəfindən. Düzdür, ona texnika da lazımdır, kran lazımdır. Bu işin mahiyyətini bilən adam lazımdır ki, bir var bağ sulayan, bir var heykəl yuyan. Burada biraz daha bu sənətlə bağlı olan adamlar olmalıdır. Qurum yaratmaq lazımdır. Bunların öz texnikaları olmalıdır, bunların öz insanlar olmalıdır ki, bunlar daha düzgün, doğru bu işi bacarsınlar. Hazırda heykəllərin çoxu istirahət parklarındadır. Yəni, bu parklara insanlar istirahət etməyə, təmiz hava almağa gedirlər. Ancaq çirkli, qoxu verən bir heykəlin olduğu parkda necə istirahət etmək olar sualını bu məsələdə cavabdeh olan qurum bildiyimiz Bakı Şəhər İcra Hakimiyyətinə ünvanladıq. Bildirildi ki, heykəllər Mədəniyyət Nazirliyinin tabeliyində olduğu üçün abidələrin yuyulması və təmizlənməsi işini də onlar həyata keçirir. Sözü gedən qurumdan isə əksi prosesin Bakı Şəhər İcra Hakimiyyətinin nəzarətində olduğu vurğulandı. Nə deyək? Əgər hansısa qurum heykəllərin yuyulması ilə məşğul olmaq istəmirsə, istirahət üçün üst tutduğumuz parklarda gərək vaxt ayırıb heykəllərə də özümüz əl gəzdirək. Bəlkə bundan sonra hansısa cavabdeh qurum bu məsuliyyəti dərk edər. Ləman Abbaslı, Rüfət Əliyev, İTV Xəbər.